Təqlidsiz ibadətlərimiz batildir. Yəni belə suallar çoxdur. Gəlirlər cəmaət belə bizə bir söz deyirlər ki, təqlidin var, kimə təqlid edirsən? Mütləq bir ad deməlisən. Ayətullah uzma filan kəs, filan kəs. O da deyir, mən bilmirəm o nə olan şeydir. Vəssalam, sənin hər şeyin batildir, namazın batildir, orucun batildir, ibadətlərin. O adam da təşvişə düşür ki, abi necə yəni mənim indi bu indiyənə qədər ibadətlərim batil oldu. Bir nəfər mənə yazıb ki, bu təqlid nədir? Mən deyir 14 məsuma təqlid edirəm. Yəni, mən də bir söz deyə bilmədim ona ki, 14 məsumu təqlid edirsən, bəs bu boyda əsrlərlə din alimləri kimə təqlid ediblər ki, biyəm? Onlar da 14 məsuma təqlid edirlər də. Kim özündən bir rəy, bir sözdürsə, özünü cəhənnəmin ortasına salmış olacaq. Lazım deyil, əziz insanlar. Yəni gedirsiniz, görürsünüz bir adam namaz qılır, bəcit deyirsiniz ki, kimi təqlid edirsən? Bu təqlid məsələləri çox təəssüflər olsun ki, indiki zamanda da gəlib bir qəribə bir hal alıb. Bəzi insanlar ya inadkarlıqdan elə bilirlər ki, desələr ki, mən təqlid edirəm hansısa bir zümrə, ona sən filançısan, filan ölkəçisən, nə bilim belə-belə adlar qoşacaq. Ona görə deyirlər ki, yox, yox, məni qatma. Bəziləri ya təqlid sözünün özündən utanırlar ki, təqlid o nədir? Meymuna deyirlər təqlid edən. O elə bilirlər ki, kiminsə oyununu çıxartırsan, təqlid budur. Yox, əslində təqlid qallədə feilindən əmələ gəlib, yəni ki, boyunbağı kiminsə boynundan bir boyunbağı asmağa deyilir də. Yəni mən öz məsuliyyətimi sənin üzərindən asdım. Yəni bu qədər asan. Sən onun adını müraciət qoy, sən onun nə bilim hansısa bir şeylə əlaqədar sualın cavab öyrənməsini qoy. Yəni burada belə bir zərurət deyil. Qardaş kimi məsləhətim budur ki, siz yeni namaz qılan, ibadət edən insanların həyatına girməyəsiniz, onları incitməyəsiniz. Kimə təqlid edirsən, mütləq bir Ayətullah uzma adını deməlisən orada. Yoxsa sənin ibadətlərin puçdur, hədərə getdi. Yoxdur, belə şeylər eləməyin. Təəssüflər olsun ki, bəzi insanlar bu təqlid mövzusunu futbol komandalarına bir bənzədiblər. Sən haralısan? Real Madridə azarkeşlik edirsən, Barcelona azarkeşlik edirsən, sən Ayətullah kimçisən, sən Ayətullah kimçisən. Bu cəmaət də istəmir qardaşım. Bu din niyə görə bu hala gəlməlidir? Yəni bu düzgün deyil. Zaten bizə sünni, şiə, vəhabi kimi ayrımçılıqlarla elə güclə yaşayırıq ki, o ki olsun bir müştehid ayrımçılığı da eləyəsiniz. Əslində bu da savadsız insanların söz söhbətləridir. Çünki böyük İslam alimlərinin, müştehidlərin rəylərində də elə böyük fərq yoxdur ki. Bu zəruri bir xırda məsələlərdədir. Demək olar ki, eynidir. Peyğəmbərlə aramızda 10 neçə əsr fərq var. Quran da əlimizdə var. Quran Qurandan başqa heç nə qəbul etmirəm deyənlərin rəylərinə baxırsan, bir-birləri ilə necə şiddətli mübahisələr edirlər. Biri deyir yox budur, biri deyir yox budur. Ha, nə oldu demirsən Quran Qurandan başqa heç nə yoxdur. Hələ iki nəfər görürsünüz ki, bir dənə məsələnin üstündə deyirlər ki, bu deyir ki, yox, burdan mən belə başa düşürəm. O deyir, yox, burdan mən belə başa düşürəm. Allah Taala Quranda qeyd edilib ki, zəkat verilməsə cəhənnəmlə təhdid edilib. Yaxşı, Quranın hansı ayəsindədir ki, zəkat nələrə verilir? Bunu deyim, mən istəyirəm əməl etim. Sözsüz ki, yoxdur bu şey. Yenə də bunu qeyd edim ki, insan ya hökmləri özü ələ gətirməlidir və ya kifayət qədər savadı olmalıdır ki, ehtiyat əhli olsun və yaxud da ki, müraciət edən və ya bizdə müqəllid deyirlər, bu şəkildə olmalıdırlar. Bizim də elmi cəhətlərimiz var. Var orta məktəb müəllimi var, bakalavr təhsili olan var, magistr təhsili olan var, ondan sonra ta doktorantura var, ondan sonra professoru var və sonda insan var, sahibi nəzərdə akademikdir. Sözsüz ki, akademiklə professor arasında fərq var. Akademik adamlar artıq özləri fikir istehsal edirlər. İnsanlar var ki, görürsünüz ki, deyir ki, mən təqlid eləmirəm, belə biraz ikrahla şey eləyir. Eyni halda mənə sual verir. Məsələn, namaz əsnasında dəstəmazım pozuldu, mənim hökmüm nədir? Sözsüz ki, bu şey Quranda yoxdur. Həmin adam, yəni şuuraltı mənə təqlid edir. Təqlid edir, yəni məni müraciət edir. Sözsüz ki, mən Fərid, düzdür, təhsil almışam, mənim də müəyyən qədər savadım var. Ancaq mənim də savadım böyük İslam alimlərinin savadı qədər deyil. Bir insan var 10 ilə yaxın təhsil alsın, amma İslam alimləri 30-40 il ərzində təhsil alırlar. Sən otur ki, lümə oxu, məkasib oxu, kifayətül üsul oxusan, bununla insan müştehid olmaz. Və ya dərs xarici tam bitirməklə də müştehid olmaz. Yəni səni gərək böyük iştihat sahibləri də təsdiq etməlidirlər. Sənə rəy verməlidirlər və bu cür. Bizim kimi adamlar məsəl üçün nəql edə bilərlər və ya uzaqbaşı ən yaxşı halda ehtiyat əhli ola bilərlər. Amma yəni iştihat sahibi üçün daha böyük təhsil almaq lazımdır, akademik təhsil almaq lazımdır və bizə də müraciət etdikdə sözsüz ki, biz də o böyük İslam alimlərinin gətirdiyi rəyləri, istidlal qaydalarına tabe olub fikirləri qeyd edirik. Bir insan təqlid olmadan əməl edirsə, əməlləri batildirmi? 3 dənə şərt deyirlər. Birinci şərt odur ki, şəxs anlasın ki, mən öz vaqei, yəni hal-hazırda mənim üzərimdə təklif, öhdəlik nədirsə, ona düzgün şəkildə öz vəzifəmə riayət etmişəm. Məsələn, namaz əsnasında dəstəmazım pozulub. Və ya dəstəmaz alırdım, üzümü yudum, sağ qolumu yudum, su kesildi. Mən neynim? Mən bilməliyəm ki, öz vəzifəmə indi düz əməl eləmişəm, düz əməl eləməmişəm. Əgər düz əməl eləmişəmsə, bu birinci şərtdir. Mən bilirəm nə etmək lazımdır. İki, onun əməli təqlid etməli olduğu müştehidin rəyi ilə üst-üstə düşmüş olsa. Yəni ay əziz zəhmətkeş o adam ki, sən deyirsən ki, təqlidsiz sənin əməllərin batildir. O insanın ki əməlləri ümumi müsəlmanların ki əməlləri ilə uyğun gəlirsə ya, sən burada niyə suları qarışdırırsan? Məsələn, bir adam müsəlmanlar kimi və ya müqəllidlərin qıldığı kimi namazı düz qılır. Mütləq onun üzərinə sən Ayətullahül Uzma adını sən pasport və yazmalısan mı deməlisən? O adam zaten əməllərini düz edir. Və ya nəsə sualı çıxanda mənim kimi adama müraciət edir və ya digər din alimlərinə və ya mütəxəssislərə müraciət edir. Sən niyə onu zəhər edirsən o əməllərini? Əgər bu düzdürsə və ya üçüncü də ki, hal-hazırda kiməsə təqlid eləməlidir, o müştehidin rəyi ilə üst-üstə gəlirsə, bu adamın əməlləri düzdür. Mütləq onu məcbur eləməyin ki, sən mütləq deməlisən ki, Ayətullahül Uzma filan kəsi təqlid edirəm. Bu adamın əməlləri düzgündürsə, yəni hal-hazırda kimə təqlid etməlidirsə ya ki, demək olar ki, deyək məsələn ki, hal-hazırda 9 ələm ən bilikli müştehid varsa, onların rəylərinin hamısı demək olar ki, üst-üstə düşür. Üst-üstə düşür. Və bu adamın namazı, orucu, digər ibadət məsələləri də həmin müştehidlərin rəyi ilə düz gəlirsə, siz o adamın həyatına müdaxilə eləməyin zəhmət olmasa.